dağlara belə yazdım qürbətdə, o nec görmədim. Çoxdandır ki gələnmirəm, hey yol çəkir gözüm dağlar. Qolum bağlı, yolum bağlı, sizsiz necə dözüm dağlar. Yaşım nədir bilənmədim, həsrətinə dözənmədim. İməklədim mən büdrədim ətəyində özüm dağlar. Yazda yayda səfalısan, sən ömrümün xoş çağısan. Atam Səməd oylalısan, babalarımın oylalısan. Səndə qalıb bizim dağlar. Güllərini görən çaşır, yamacların daim yaşıl, bulaqların şırıllaşı, sənə bitməz sözüm dağlar. Sarıfdərə mənzərəsi, bülbüllərin həzin səsi, etiqara ver həvəsi, sözdən çələng bizim dağlar. Sizə mahnı yazım dağlar, sizə şeir yazım dağlar. Sağ olun. Mehman gəlin dağlar, bəzəsin köysün üstünü, hoş qədəmli, elin dağlar. Dağlar həmişə insanın vəfasıdır. Tüm bayramlarınız mübarək, hoş gördük. Ay, sən hoş gördük, qardaş, hoş gördük. Necəsiniz? Sən hoş. Üstaddan yer aldın. Hoş gördük. Yakın gel. Hoş gördük Ayqa. Ne var ne yok. Sağ ol, sağ ol. Sağ olsun. Buyur. Dağları 4 ayette vəsf edir. Bəli, gözəl, buyurun. Dağları 4 günə yaratdık deyir. Maşallah. Dağları daşlarla bərkitdik uçmasın diye. Dağların üzerinde sizin için ne kadar ruziler yarattık. Sen dağlar bu dünyamızda cennetin timsalıdır. Cennet necə xəzin olunur, dağlarda biz onu görürük. Çok var.